2011-ci ildə Suriyada vətəndaş müharibəsi başlayandan üzübəri İran bu işlə məşğuldur və insanları İranda müəyyən dırnaqarası ziyarətgahları ziyarət etmək fonunda bəzi insanları bilirsiniz ki, casus şəbəkəsinə cəlb edə bilirlər. Əvvəlcə insanların beyni yuğulur və din yönündə cahil olan insanları bilirsiniz ki, bilgiləndirərək aldatmaq daha asandır və bundan sonra bu insanları çox rahatlıqla idarə edə bilirlər və bu xüsusda yüzlərlə, bəlkə də minlərlə azərbaycanlıları Suriya rejimi üçün döyüşməyə göndərdilər. Və bu insanların böyük əksəriyyəti orada tələf oldu. Bu insanlardan hətta bu illər ərzində Azərbaycanın xüsusi xidmət orqanları tərəfindən həbs olunanları da var. Ancaq bu casus şəbəkəsi bununla məhdudlaşmır. Bu günləri İranın media və müxtəlif mədəniyyət mərkəzləri adı altında Azərbaycanda fəaliyyət göstərən bir çox bu qurumları var və əmin olun ki, bu qurumların hamısı bilavasitə İranın casus şəbəkəsinə xidmət edir və bütün bu proses İranın Azərbaycandakı səfirliyi tərəfindən idarə olunur. Və müəyyən maliyyələr müəyyən insanlara ötürülməklə bu zəncir demək olar ki, təkcə Azərbaycanın paytaxtı olan Bakıda deyil, müxtəlif rayonlarında, xüsusilə də Gəncə şəhərində düşünürəm ki, çox ciddi bir fəaliyyət məkanı olaraq biz bunu müşahidə edirik. Bilirsiniz ki, hər gün İranın bir səhər proqramı var və bu səhər proqramı hər proqramında Azərbaycana qarşı bütün hədyanlar, yəni yalanlardan istifadə etməklə Azərbaycanı, Azərbaycan türklərini, hətta dövlət rəsmilərini belə təhqirdən çəkinmirlər. İndi sual olunur. Onların bugün Azərbaycanda bir şöbəsi fəaliyyət göstərir. Xeyr ola. Mən bu sualı Azərbaycanın xüsusi xidmət orqanlarına verirəm. Yəni bu casus şəbəkəsi Azərbaycan dövlətini hər gün aşağılamaq üçün əlindən gələni hər şeyi edir. Nəyə görə bu şöbə Azərbaycanda fəaliyyət göstərməyə davam etməlidir? Və yaxud da ki, mədəniyyət mərkəzləri adı altında müxtəlif biznes qurumları var ki, bilirsiniz, onların əsas fəaliyyəti heç də Azərbaycanda böyük biznes vasitəsilə vəsait qazanmaq deyil. Müəyyən biznes mərkəzləri açıblar, ancaq bilavasitə həmin mərkəzlər casus şəbəkəsinə dönüb və həmin casus şəbəkəsi müxtəlif rayonlarda və paytaxt Bakıda insanları çox rahatlıqla idarə edə bilirlər. Ayrıca bilirsiniz ki, bu məsələnin məhz səfirlik tərəfindən idarə olunması prosesini biz son hadisələrdə müşahidə etdik. Bilirsiniz ki, cinayət elementlərinin böyük əksəriyyəti məhz İranın Azərbaycandakı səfirin toxunulmazlığından istifadə edərək şəxsi avtomobili vasitəsilə Azərbaycana ötürülür. Bəs belə olan halda siz diplomatik formada deyirsiniz bu səfirlik tərəfindən idarə olunur. Bəs diplomatik sferada baxsaq, buna hansı bir tədbir görülməlidir? İlk növbədə mən elə gəlir ki, bu məsələyə barışmaz mövqe qoymalıdır dövlət. Və birinci növbədə adətən bu cür məsələlər ifşa olunanda həmin diplomat statusundan asılı olmayaraq arz olunmaz şəxs elan olunaraq həmin dövlət ərazisindən çıxarılması üçün konkret vaxt məhdudiyyəti qoyulur. Və düşünürəm ki, bu yeganə vasitə deyil. Bunun üçün çox ciddi araşdırmalara ehtiyac var ki, əminəm ki, bu yöndə araşdırmalar gedir. Ayrıca bu araşdırmaların daha rahat aparılması üçün mənə elə gəlir ki, sosial mediada ciddi işləməyə ehtiyac var. Baxın, bugün milli vətənini və dövlətini sevən hər bir patriota, vətənpərvər insanlara, ziyallara qarşı baxın, görün, İranın casusları Azərbaycan vətəndaşı olub İrana casusluq edən insanlar baxın, görün, hansı hədyanlarla və təhqirlərlə sosial mediada qarşılayırlar. Bu insanlar bəllidir. Bu insanların siyasını çıxardıb bunları araşdırmağa ehtiyac var və
Onları tapmaq elə böyük problem yaratmır. Bunların bir neçəsini tapmaqla və bu zənciri dartmaqla düşünürəm ki, bunun sonuna qədər getmək mümkündür. Əmin olun ki, bu 10-20 nəfərlə məhdudlaşacaq bir siyahı deyil. Bu çox böyük bir siyahıdır. Və düşünürəm ki, artıq gün o gündür ki, bu şəbəkə Azərbaycanda çöktürülməlidir. Azərbaycan dövləti buna qarşı barışmaz olmalıdır və xəyanətin bədəli bəllidir. Buna heç bir güzəşt ola bilməz.